Azərbaycan əskəri torpaqlarımızın işğaldan azad edilməsi uğrunda yeni tarix yazır. Müdafiə Nazirliyinin paylaşdığı videolardan birində əks olunan hərbi qulluqçumuzun fotosu sosial şəbəkələrdə geniş yayılıb. Həmin foto sosial şəbəkələrdə günün fotosu kimi paylaşılıb. Döyüşlər başlayandan bu yana düşmənin çoxlu sayda canlı qüvvəsini və döyüş texnikasını məhv etmişik və məhv etməkdə davam edirik. Cənab Ali Başkomandanımızın dediyi kimi, Qarabağ Azərbaycandır.